Salam, hörmətli müəllimlər. Biz bugün növbəti iş üsullarımızın izahına baxacaq. Demək dostlar, indiyə qədər qızıl dairə iş üsuluna qədər olan bütün üsulların izahına baxdıq, mahiyyətinə baxdıq, interaktiv dərsdə necə istifadə eləməliyik, hansını necə tətbiq eləməliyik, hansı iş üsulundan hansı bacarıqlar formalaşdırılır və müəllimin dərsin məqsədinə uyğun olaraq, mövzuya və sinifin səviyyəsinə uyğun olaraq hansı iş metodunu seçməkdə sərbəst olduğu haqda danışdıq. İndi gəlin növbəti bu il mövzumuza, proqramımıza yeni əlavə olunmuş iş üsullarından biri qızıl dairə üsuluna baxaq. Qızıl dairə iş üsulu demək müəyyən bir problemlərin həlli zamanı, məqsədlərin qoyulması zamanı, layihə işləri, problem həll etmə, dərslərin tədqiqat işlərində, ümumiyyətlə dərsdən kənar digər sahələr, biznes sektorunda, digər fəaliyyət sahələrində insanların müəyyən fəaliyyətə motivasiya verilməsi, köklənməsi, ümumiyyətlə bu kimi şəxsi inkişaf sferalarında da çox istifadə olunan bir üsuldur. Qızıl dairədən bizim tanıdığımız Simon Sinek, Steve Jobs kimi məşhur insanlar, şəxsiyyətlər, məşhur yaradıcı insanlar da istifadə ediblər. Yəni, bu üsul yalnız təlimdə istifadə olunan, təlimdə tətbiq olunan bir üsul deyil. Geniş spektrlı bir üsuldur. Qızıl dairə modeli şagirdlərdə dinləyib anlama qabiliyyəti, oxuyub anlama, eyni zamanda qeyd etdiyimiz kimi layihə üzərində konkret, produktiv işləmə qabiliyyəti formalaşdırır. Tədqiqat, təsnifat, təhlil etmə bacarıqlarını formalaşdıran çox güclü bir texnikadır. Eyni zamanda qızıl dairə texnikası ünsiyyətə əsaslanır. Yadınızdadır yəqin, biz demişdik ki, iş üsullarının içərisində bir neçəsi var ki, orada mütləq şəkildə şagirdlər bir-birilə ünsiyyət qurmalıdır, əməkdaşlıq eləməlidir və müzakirə aparmalıdırlar. Bax, qızıl dairə də belə bir üsuldur. Çoxluğa əsaslanan, müzakirələrə əsaslanan və eyni zamanda şagirdlərin bir-birilə ünsiyyət quraraq bunu daha effektiv şəkildə tətbiq eləmələrinə səbəb olan bir üsuldur. Gördüyünüz kimi, qızıl dairə 3 dairədən ibarət olan bir sxemdir. What, how, why ingiliscə. Bu 2 why, 1 h adı ilə də verilir hərdən. Biz buna qızıl dairə deyirik. Birincisi, kənar dairəyə baxın. Burada göstərilibdir ki, what, yəni nə. Nə sualı adı altında, əgər şagirdlər bir layihə araşdırırlarsa, mövzunu araşdırırlarsa, bir problemi həll edirlərsə, nə sualının cavabını tapmalıdırlar. Yəni, nədir mövzumuz? Orada nədən bəhs olunur? Necə təsvir edirik biz mövzunu? Konkret məğzi nədən ibarətdir? Nə sualına cavab verə biləcək hər şey birinci müzakirə hissəsində verilir. İkinci ortadakı dairəyə baxın. Nisbətən açıq sarı rəngdə verilib. Bu, how, yəni ingiliscə nə, necə. Yəni, bu proses necə gedir? Hadisələr necə cərəyan eləyir? Oradakı işin gedişatı necə tətbiq olunur? Problemi həll etmək üçün necə etmək lazımdır? Hansı proseduru necə tətbiq eləmək lazımdır? Necə etmək lazımdır ki, bu problemlərdən düzgün çıxış yolu tapılsın, mövzu araşdırılsın, tətbiq olunsun, təsvir olunsun? Yəni, ikincisi dairəmiz necədir? Üçüncü ən mərkəzdə olan dairə isə why, yəni niyə? Əsas məsələ mövzunun niyəsidir, dostlar. İstəyir təlimdə olsun, istəyir adi şəxsi həyatımızda olsun. Demək, niyə sualını verən zaman biz hər zaman məqsədlərimizə doğru, çox doğru və düzgün bir gedişat yolu tapırıq. Yəni, bir işi görülməyin niyəsini biliriksə, o işi effektiv şəkildə sona çatdıra bilirik və nəticəsi də effektiv olur. Nə, necə və niyə? Əvvəldə adlarını çəkdiyimiz Simon Sinek kimi, Steve Jobs kimi bu məşhur insanlar, milyarderlər, şəxsi inkişaf avtobioqrafiyaları olan insanlar. Baxın, onlar da qeyd edir ki, insana quru motivasiya verməklə onu hər hansı bir işi görməyə yönləndirmək olmaz. Motivasiya müvəqqətidir.
Amma əgər bir şəxs, bir müəllim və yaxud bir şagird gördüyü işin niyyəsini anlaya bilirsə, ona heç kənar motivasiyaya ehtiyacı yoxdur. Yəni, niyyəni bildikdən sonra necə və nə sualları özləri ardıcıl şəkildə tapılır. Yəni, bu belə bir üsuldur. Qızıl dairə iş üsulu qeyd elədik ki, düşünmə, dinləyib anlama, problem həll etmək, layihə üzərində iş, səmərəli düşünmə kimi qabiliyyətləri formalaşdırır. Eyni zamanda müzakirə və ünsiyyət üsulu olduğuna görə səlis nitq, danışma qabiliyyəti, kütlə qarşısında fikrini ifadə etmə, aydın fikirləri qeyd etmə kimi qabiliyyətlər formalaşdırır. Eyni zamanda yuxarı təfəkkürdən, 21-ci əsr kompetensiyalarından məntiqi, tənqidi və yaradıcı təfəkkür formalaşdırır, problem həll etmə qabiliyyəti, dinləyib anlama, mövzuda və yaxud layihədə problemdə əsas fikri müəyyənləşdirmə qabiliyyəti, informasiyaları qəbul etmə, ötürmə kimi bir sıra qabiliyyətlər formalaşdırır. Çünki niyə sualını axtaran zaman şagirdlərdə elə təfəkkürün hər üç səviyyəsi, məntiqi, tənqidi və yaradıcı təfəkkür kompleks şəkildə inkişaf edir. Eyni zamanda müzakirə və ünsiyyət üsulu olduğuna görə nitq, danışıq, dinləyib anlama, informasiyanı dəqiq çatdırma, qəbul etmə və çatdırma. Bax, bu qabiliyyətlər qızıl dairə iş üsulunun çox vacib qabiliyyətləridir, formalaşdırdığı qabiliyyətlər. Qızıl dairədən sonra növbəti bir iş üsulumuz müəllimlər. Sinif gücləri üsuludur. Sinif gücləri üsulunu mən mahiyyətini dərsdə də sizə izah eləmişdim. Necədir? İnteraktiv bir üsuldur. Şagirdlərin hərəkət etməsinə şərait yaradır və kinestetik olaraq onların sinifdə bir yerdə oturmadan hərəkət zamanı öyrənmələrini təmin edir. Deyir ki, həm şagirdlərə düşüncələrini sinif ilə bölüşmək imkanı verir, həm də onlara dərs zamanı hərəkət edərək öyrənmə imkanı yaradır. Bütün fənlərdə istifadə eləmək olar, təbii ki, yenə də müəllimin seçiminə bağlıdır. Demək, müəllim sinifin 3 küncünə, bildiyimiz kimi sinifin 4 küncü olur, onlardan 3-ünə yazı lövhəsi yapışdırır. Bir kağıza A4-ə yazır, yapışdırır. Birinci küncə razıyam, ikinci küncə razı deyiləm, üçüncüsünə isə əmin deyiləm yazısı yazır, yapışdırır. Sonra mövzu ilə bağlı, problemlə bağlı, layihə ilə bağlı müəyyən fikirləri oxuyur, fikirləri qeyd eləyir. O zaman həmin fikirlərlə razı olan şagirdlər razıyam yazılan küncə toplanır. Razı olmayanlar digər küncə, neytral olanlar, yəni hələ razıdır ya deyil bilmir, əmin deyil. Onlar isə əmin deyiləm küncünə toplaşırlar. Və sonra bu təsnifat bitdikdən sonra müəllim şərait yaradır ki, o küncülərə toplanmış qruplar, razı olanlar, razı olmayanlar və əmin olmayanlar qrupu, hər kəs öz fikrini əsaslandırsın, razı olanlar niyə razı olduğunu arqumentlərlə desinlər, razı olmayanlar öz əsaslandırmaları, faktları, arqumentləri ilə, yəni müdafiə eləsinlər fikirlərini ki, biz niyə razı deyilik. Əmin deyiləm qrupu da öz əsasları var ki, hansı səbəbə görə biz əmin deyilik və bütün həmin qrupların hər üçü öz fikirlərini bütün siniflə paylaşmaq, bölüşmək imkanı yaranır, yaradılır və onlar fikirlərini bölüşürlər. Ona görə sinif küncləri metodunda da düşün, cütləş, paylaş texnikasından istifadə etmək məqsədə uyğundur. Sinif küncləri interaktiv iş üsulu da şagirdlərdə fikrini əsaslandırmaq qabiliyyəti, dəyərləndirmək, arqument gətirmək, təhlil etmək kimi qabiliyyətlər formalaşdırır. Bunlar da özündən bir yuxarı qabiliyyət olan, bacarıq olan tənqidi təfəkkürü formalaşdırır. Niyə? Çünki razı olsan da, olmasan da, əmin olmasan da, sadəcə sən öz fikrini müdafiə eləməlisən, arqument gətirməlisən və deməlisən ki, niyə razı deyiləm bu səbəblərə görə, bu arqumentə görə və fikrini hansısa bir arqumentə görə müdafiə edə bilmək, fikrini əsaslandırmaq, idrak taksonomiyasının dəyərləndirmək mərhələsinə aiddir, təfəkkür olaraq isə tənqidi təfəkkürə aiddir. Sinif gücləri iş üsulu da belə, indi keçək obrazlar xəritəsinə. Obrazlar xəritəsi də müəyyən bir humanitar fənlərin texniki də ola bilər. Baxır, o mövzuda şəxsiyyətlə bağlı məlumatlar varsa. Tarixi, elmi sahələrdə, ədəbi əsərlərdə bir mövzunun şəxsiyyət hissəsinin öyrənilməsinə müəllim ehtiyac duyursa, obrazlar xəritəsi üsulu effektiv bir üsuldur. Yəni,
Həmin seçilmiş haqqında öyrənilməsi şəxsiyyət haqqında məlumatları öyrənməsi üçün müəllim şagirdlərə zaman ayırır. Məsəl üçün, coğrafiya dərsidir, keçirik Fernand Magellan, dünya səyahətləri mövzusunda böyük coğrafi kəşflər mövzusudur və biz burada Fernand Magellan obrazını xarakterizə eləmək istəyirik. Və müəllim olaraq biz şagirdlərə müəyyən qədər vaxt veririk, 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə artıq bunu siz qurursunuz. Həmin vaxt ərzində biz onları məlumatla təmin edirik. Yəni, onların məlumatı axtarıb tapmaları üçün resurslar veririk. Kitab ola bilər, əlavə ensiklopediya ola bilər, kitabxana materialları ola bilər, slayt, internet vəsaitləri, fərqi yoxdur. Onların məlumatları ala bilməsi üçün resursdan təmin eləməliyik. Və vaxt bitdikdən sonra müəllim qrafik orqanayzer şəklində iş vərəqlərini onlara verir və yaxud da ki, lövhədə bunu işləyə bilərlər. Sxematik olaraq obrazın adı yazılır, sonra onu 4 hissəyə bölünür. Yəni, siz öz fərninizdən asılı olaraq, ixtisasınızdan asılı olaraq verilmiş öyrənilməsi lazım olan şəxsiyyətin fəaliyyətindən və aid olduğu sektordan asılı olaraq o 4 hissəyə, 4 xüsusiyyətin yerinə istədiyinizi qoya bilərsiniz. Məsəl üçün, Fernand Magellan'da ola bilər kəşfləri, şəxsi həyatı, araşdırmaları, yəni bu kimi bir şeyləri qoymaq olar. Şairlərdən kimisə, əgər burada tətbiq eləmək istəyirsinizsə, ola bilər, məsəl üçün, əsərləri, qəzəlləri, nəzmi, nəsri, şəxsi həyatı, fəaliyyəti. Bunları fərqli hissələrə bölüb, şagirdlərə həmin 4 hissə haqqında məlumatları toplamaq üçün şərait yaradırıq. Yəni, bu bir şəxsiyyət öyrənmək üçün təhlil edərək, tədqiqat apararaq geniş şəkildə dəqiq məlumatlar toplanması məqsədi ilə tətbiq olunan bir üsuldur. Şagirdlərdə təbii ki, bacarıqları formalaşdırır. Ən çox təhlil etmək qabiliyyəti, həmin insana aid olan xüsusiyyətləri tapmaq, sadalamaq, ardıcıllıqla qeyd etmək qabiliyyəti, ümumiləşdirmək və əsaslandırmaq kimi bacarıqlar formalaşdırır. Obrazlar xəritəsi deyəndə artıq adından bəllidir. Müəyyən bir obrazın xarakterizə olunması və səciyyələndirilməsi nəzərdə tutur. Fərqli tərəfi odur ki, sxematik olaraq, illüstrativ olaraq biz bunu şagirdlərin tətbiq eləməsinə imkan yaratmalıyıq. Demək, dostlar, indi gəlirik mövzumuzun, yəni iş üsulları mövzumuzun ən önəmli iş üsullarından biri olan debat üsuluna. Siz debat üsulunu universitetlərdə, kollecilərdə çox istifadə eləmişsiniz və bilirsiniz haqqında məlumatlısınız. Eyni zamanda informasiya vasitələrinə, yəni prezidentlərin debatları, baş nazirlərin debatları, hansısa siyasi xadimlərin debatları kimi informasiyaları almasınız. Artıq debat haqqında bir həyati anlayışlara, informasiyalara sahibsiniz. İndi bunun daha dəqiq və dərin izahına baxacaq. Debat demək dostlar, müzakirə ehtiva edən bir üsullardan biridir. Debat zamanı mütləq şəkildə iki qrupun olması önəmlidir. Mövzu ilə bağlı əleyhinə və lehinə olanlar, yəni təsdiq edici qrup və təksib edici qrupdan ibarət olur. Müzakirədə iştirak eləyənlər. Debat zamanı əsas arqumentlərlə işlənməsi gərəkdiyinə görə məntiqi düşünə bilən, mühakimə yürüdə bilən şagirdlər və yaxud insanlar debatda daha effektiv fəaliyyət göstərə bilir. Demək dostlar, debatın özünün bir neçə forması var. Bunlara formal və qeyri-formal debatlar aiddir. Ondan sonra aiddir hazırlıqlı və yaxud hazırlıqsız debatlar. Yəni, təlimdə bunların hansının necə istifadə olması haqqında indi biz aydınlama gətirəcəyik. Ümumiyyətlə, debat mövzu barəsində təsdiq edənlər və təksib edənlər qrupu olduğuna görə onların hər birinin öz fikirlərini arqumentlərlə müdafiə etməsini gərəkdirir. Və arqumentlə müdafiə etmək varsa, burada tənqidi təfəkkürün inkişafı qaçınılmazdır. Demək dostlar, debatın hansı bacarıqlar formalaşdırması məsələsinə gələndə sizin qarşınıza hər zaman testlərdə çıxacaq ən çox dinləyib anlama qabiliyyəti. Niyə? Çünki qarşıdakının fikrini dinləmə qabiliyyəti olmalıdır ki, şagirddə
Bunu sonradan dinləsin, fikirlərini qəbul eləsin və öz münasibətini bildirsin. Sual tərtib etmə və sual vermə, mövzunun araşdırılması, natiqlik məharəti. Niyə natiqlik məharəti? Çünki fikrini sağlam, doğulğun, rasional arqumentlərlə ifadə etməyi bacarmalıdır buna görə. Nəticə çıxarma, qərar qəbul etmə, problem həll etmə, arqumentlər üzərində iş, fikri müdafiə etmək, əsaslandırmaq, ümumiləşdirmək. Bax, bu bacarıqlar debat zamanı şagirdlərdə formalaşır. Adlarını çəkdiyimiz debatın növlərindən artıq müəllim öz mövzusuna və işinə uyğun olaraq, təlimin məqsədinə, dərsin məqsədinə uyğun olaraq hansını istəsə öz istəyinə görə seçə bilər. İndi baxaq, formal və qeyri-formal debatlar. Qeyri-formal adından da bəllidir. Yəni, bir xüsusi alqoritmi, proseduru, gedişatı, qaydası olmayan debatlardır. Bunlara biz adi öz müəllim yoldaşlarımızla da eləyə bilərik gündəlik. Sosial həyatda sizin olduğunuz qruplarda hər hansı bir iş yoldaşlarınızla ola bilər, tanışlarınızla ola bilər, şagirdlər öz sinif yoldaşları ilə ola bilər. Yəni, bu normalda gündəlik olaraq bizim istifadə edəcəyimiz bir debat formasıdır, qeyri-formal. Formal debat isə qeyri-formaldan fərqli olaraq müəyyən bir qaydaları var və onun edilmə və tətbiq edilmə prosedurları var. Ona görə də onu dərsdə tətbiq etmək mümkündür. Yəni, formal debatı dərsdə tətbiq edən zaman müəllim bu qaydalara riayət edir. Sinifi iki qruba bölür, müəllim özü hakim rolunda olur. Müəllim bölmür, sadəcə mövzu ilə bağlı təsdiq edənlər bir qrupda toplanır, təksib edənlər digər qrupda. Ona görə sinif iki qrupa bölünür. Və müzakirə olunacaq o mövzu gözdən keçirilir, məlumatlar toplanılır. Bilgilər ümumiləşdirilir, arqumentlər hazırlanır və debat tətbiq olunur. Debat iş üsulundan istifadə olunur. Şagirdlər üçün debat niyə önəmlidir sualına gəlsək, ən çox onlara araşdırma və təhlil etmə qabiliyyəti formalaşdırır. Sonra fikrini düzgün ifadə etmək, fikrini əsaslandırmaq qabiliyyəti formalaşdırılır. Müstəqil və komanda ilə birlikdə çalışmaq, auditoriya qarşısında sərbəst çıxış edə bilmək, məntiqi, tənqidi təfəkkürünü aktivləşdirmək, stimullaşdırmaq kimi bacarıqlar formalaşdırır. Yəni, müzakirə varsa, doğru fikir ifadə etmək var, müdafiə varsa, arqumentlərlə əsaslandırmaq var və bunlar hamısı ən yuxarı bacarıq olan, kompetensiya olan tənqidi təfəkkürü formalaşdırır. Debatı biz dərslərdə tətbiq edərkən, müəllimlər, bir sıra tələblər var ki, onlar formalaşdırılmalıdır. Yəni, ürəyimiz istədiyi kimi nəticəyə əsaslanan bir debat qura bilməli. Debat birinci növbədə şagirdlərdə öyrənmək bacarıq formalaşdırmalıdır. Yəni, debat haqqının hansı mövzu üzərində işləyəsiksə və o mövzu üzərində araşdırma aparmalıdırlar. Nəticələr əldə eləməlidirlər, tədqiqat aparmalıdırlar. Məlumatlar toplamalıdırlar. Yəni, mövzu ilə bağlı bir araşdırma varsa, bir tədqiqat varsa, məlumat toplama prosesi varsa, orada şagird az-az öyrənməlidir ki, sərbəst şəkildə işləmə qabiliyyəti necə olur? Bir mövzunu sərbəst şəkildə araşdırmaq nə deməkdir? Bunları öyrənməlidir. Sonra müzakirə zamanı fikrini aydın şəkildə səlis, sadə formada, yəni auditoriyadakı hər kəsin başa düşəcəyi formada ifadə etməyə bacarmalıdır. Düzgünlük. Yəni, baxın, debatda deyirik ki, öz fikirlərini müəyyən arqumentlərlə sübut eləməlidir ki, qarşı tərəfi inandıra bilsin. Yəni, qarşı tərəfi inandırmaqdan ötürü şişirdilmiş məlumatlardan, yalandan, mübaliğədən, yəni fərqli formada, yəni negativ mənada fərqli formada informasiyadan istifadə etmək qadağandır, olmaz. Düzgün şəkildə fikrini əsaslandırmaq lazımdır. Sonra hörmət var. Yəni, hörmət nə mənada? Debat zamanı şagirdlərin hər birinin fərqli fikri, fərqli yanaşması, bir mövzu ilə bağlı fərqli əsaslandırmaları olduğuna görə biz şərait yaratmalıyıq, biz uşaqlara vərdiş halına gətirməliyik ki, onlar bir-birinin fikrini hörmətlə dinləməlidirlər, bir-birinin fikrinə razı olmasalar belə etik qaydalar çərçivəsində bunu ifadə etməlidirlər,
Bundan sonra fikrinə münasibət bildirən zaman sadəcə o fikrə bildirmək, şəxsiyyətinə toxunmamaq, şəxsi keyfiyyətlərini mövzuya və müzakirəyə qarışdırmamaq kimi vərdişləri formalaşdırmalıyıq. Bir də var əsaslandırma qabiliyyəti. Dediyimiz kimi, debatda argumentlər önəmlidir. Əgər şagirdlər argument gətirə bilmirsə, fikrini müdafiə edə bilmirsə, bu debatın nəticəsi yaxşı olmur. Ona görə də doğru argumentlərlə işləmə qabiliyyəti formalaşdırmalıdır. Auditoriya qarşısında fikrini normal, sağlam şəkildə ifadə etmək, yəni natiqlik qabiliyyəti formalaşdırmalıdır. Bunlar, bu saydığımız çox önəmli bacarıqlar hamısı debat işi solunda istifadə olunur və tətbiq olunur. Özünüz bilirsiniz, fikrini ifadə eləməkdə çətinlik çəkən yoldaşlarınız debatda iştirak edə bilmir, argument gətirmə qabiliyyəti zəif olan yoldaşlarınız debatda sağlam şəkildə iştirak edə bilmir. Çünki debat bir dəfəyə formalaşdırılan bir bacarıq, debatdakı formalaşdırılan bacarıqlar, qazanılan bilgilər və fəaliyyətlər bir dəfəyə əldə olunmur. Onu davamlı şəkildə eyni templə, eyni yəni öyrənmə həvəsi ilə israrla tətbiq etməliyik ki, şagirdlərdə bu qabiliyyətlər formalaşdırılsın. Sonra biz baxacaq debatın digər bir təsnifatına, hazırlıqlı və hazırlıqsız debat. Hazırlıqsız debatlara spontan debat da deyilir. Yəni, qəfil şəkildə qərar verilib və başlanılan bir prosesdir spontan. Spontan debatlar haqqında danışaq öncə. Demək, spontan debat, müəllimlər, dərs zamanı bir qutuya mövzuların adlarını yazıb bükərək atırıq və orada görünmür hansı kağızda hansı mövzu yazılıb. Və istənilən təsadüfi bir mövzunu çəkirik, o mövzu ətrafında debat qururuq. Yəni, bu hazırlıqsız debatdır. Əvvəlcədən hazırlıq yoxdur, mövzu nə olacaq bilinmir, araşdırma yoxdur. Belə debatlar spontan debatlardır. Spontan debat zamanı qrupların hər ikisi iki nəfərdən ibarət olur. Onlar ardıcıl şəkildə təsdiq edən və təkzib edən qruplar ardıcıl olaraq özləri çıxışlarını eləyirlər. Hər birinin çıxışı çox çəkməməlidir, bir 6 dəqiqə çəkməlidir və ondan sonra çarpaz suallar mərhələsi başlayır ki, təsdiq edən qrupun üzvləri digər qrupa, təkzib edənin də qrupu üzvləri isə qarşı tərəfə çarpaz suallar ünvanlayır. Yəni, bu sualları cavablandırma prosesi də bitdikdən sonra debatın yekunlaşdırması prosesi edilir. Niyə? Çünki artıq yeni təksib olunan məlumatlardan sonra yeni argumentlər axtarılmasına şərait yaradılmır. Orada yekunlaşdırılır və debatın qalibi olaraq müəllim özü müəyyən edir. Hansı qrup qalib oldu, təksib edən qrupun tərəfindədir və yaxud təsdiq edən qrupun tərəfindədir. Bu, artıq həmin qrupların müəllimi öz argumentləri ilə, faktları ilə, sübutları ilə, araşdırma məlumatları ilə inandırma qabiliyyətinə buraxılan bir məsələdir. Hazırlıqlı debat isə spontan debatdan fərqli olaraq əvvəlcədən mövzu bilinir, onun haqqında araşdırma aparılır, məlumatlar toplanılır, eyni zamanda debatın gedilməsi üçün bir plan hazırlanır. Burada isə müəllimlər, ən çox adı keçən bu hazırlıqlı debatda siz eşidə bilərsiniz LD debatı, yəni Lincoln Douglas debatı. Bilirsiniz ki, Lincoln və Douglas Amerikanın siyasi xadimləridir və onlar bu debatın formasından istifadə etdiklərinə görə elmi mənbələrdə Lincoln Douglas debatı adı ilə gəlir. Qarşımıza, məsələ ondan ibarətdir ki, Lincoln Douglas debatında qarşı tərəflərdə tək şəxsiyyətlər olur. Yəni, təsdiq edən tərəfdə bir nəfər, təkzib edən tərəfdə də bir nəfər olur. Artıq burada qrup, komanda, çoxluq iştirak eləmir. Tək tərəfli məsələdir və əsasən əxlaqi və etik dəyərlərə aid olan mövzular, insan şəxsiyyəti, problemlərə qarşı münasibəti, dəyərləri, qiymətləndirilməsi, əsaslandırılması, ümumiyyətlə bəşər cəmiyyətinə, insanlara, mənəvi, etik, əxlaqi mövzulara aid daha çox tətbiq olunması məqsədə uyğundur. Demək, Lincoln Douglas formatında əsas istifadə oluna biləcək mövzular nələr ola bilər? Yəni, cəmiyyətin həyatı ilə bağlı, insanların həyatı ilə bağlı məsələlər. Məsəl üçün, internet və sosial şəbəkələr dostlar və ailə arasında münasibəti pozub. Yəqin siz bu məsələni çox eşitmisiniz. Yaşlı nəsil hər zaman deyir ki,
Əvvəllər hər şey yaxşı idi. Nə telefon yox idi, nə internet yox idi. İndi ki bu telefonlar çıxıb, çoxlu ailələr dağılır. Belə bir sözü yəqin ki çox eşitmisiniz. Yəni bunu mövzu olaraq qoyub həmin debatın tərəflərindən razıdırlar, razı deyillər və öz əsaslandırmalarını istəmək olar. Və yaxud da ki, insan tək başına bir qərar verməməlidir. Bu fikirlə razısınızmı? Niyə razısınız, niyə razı deyilsiniz? Avtomobil insan həyatını yaxşılaşdırırdı, yoxsa ciddi problemləri yaradır? Bax, bu məsələni onların yanaşmasını qoymaq olar. Burada gördüyünüz kimi debatda ortada bir mövzu olur. Fərqli baxışlar sərgilənir. İstəyir qrupla olsun, istəyir tək tərəf, tək şəxs olsun debatda. Fərqi yoxdur. Hər kəsin var olan yeganə bir situasiyaya öz baxışlarını sərgiləyirlər. Debat bundan ibarətdir, müəllimlər. Fikrini, öz mövqeyini əsaslandırmaq və bunun səbəblərini arqumentlərlə ifadə etmək. Yuxarıda da qeyd elədiyim kimi, debatla işləmək qabiliyyəti şagirdlərdə birbaşa formalaşmır. Siz bugün getdiniz, sinifə girdiniz, hə uşaqlar, gəlin debat eləyirik, uşaqlar baxacaqlar üzünüzdəki debat nə olan şeydir. İzah eləsəz belə ilk dəfələrdən, birinci dəfə, ikinci dəfə, üçüncü dəfə onlar ardıcıl şəkildə sizin köməyiniz olmadan sərbəst şəkildə debatda iştirak eləyə bilməyəcəklər. Ona görə də onları debata hazırlamaq üçün, onları dərsin zamanından, vaxtdan, lakonik və daha effektiv, produktiv istifadə eləyə bilmək üçün dəfələrlə cəhd eləyib debatın qabiliyyətlərini onları formalaşdırmaq lazımdır. Debatın effektiv tətbiq olunması üçün lazım olanlar isə birgə işləmə qabiliyyətidir, fərqli nitqləri ifadə etməkdir, sübutları təhlil etməkdir, hər iki tərəf üçün arqumentlər hazırlamaqdır, bir də təqdimat hazırlamaq. Bax, bu qabiliyyətləri biz şagirdlərdə formalaşdırsaq, bu keyfiyyətləri yaratsaq ki, nitqinizi ifadə etməyi öyrətmək, arqumentlər gətirmək, fərdi şəkildə fikrini ifadə etmək, birlikdə işləmək. Bax, bunları əgər biz formalaşdıra bildikdən bilsək, ondan sonra biz debatı sağlam şəkildə dərsdə tətbiq eləyə bilərik. Yoxsa, əgər şagirdlər qarşıdakının fikrinə önəm verə bilmirsə, axıracan fikri dinləyə bilmirsə, əgər onun fikrinə yox, onun şəxsiyyətinə münasibət bildirirsə və yaxud da ki, topladığı materialları, məlumatları ifadə edib qarşıdakılarına çatdıra bilmirsə, arqument gətirə bilmirsə, yəni bu bacarıqlar olmadan müəllimlər debatı formalaşdırmaq qeyri-mümkündür. Ona görə də debat biraz ağır və çətin məsələ olduğuna görə onu formalaşdırmaq və vərdiş halına salmaq üçün bir xeyli üzərində işləmək lazımdır. İndi biz növbəti bir maraqlı iş üsuluna baxacaq, simulyasiya və rollu oyunlar. Müəllimlər, simulyasiya və rollu oyunlar bir-birinə oxşuyur, çünki onların ortaq cəhətləri var, eyni zamanda onları fərqləndirən xüsusi cəhətləri var. Rollu oyun deyərkən biz müəyyən bir ssenarini qabaqcadan şagirdlərə veririk. Tutaq ki, ədəbiyyat dərsidir. Bir tamaşa qurmaq istəyirik. Bir, 5 nəfərlik bir şəxslərlə o tamaşanı canlandırmaq istəyirik. Hər bir şagirdə öz rolunu veririk. Yəni, rollu oyunda qabaqcadan ssenari olur. Hər kəs öz rolunu bilir və o rolu canlandırır. O rola girir, onu oynayır. Simulyasiyada isə bir ssenari yoxdur, yəni biz şagirdə deyirik ki, sən bu şəxs olsan necə davranardın? Bax, o şagird o şəxsiyyəti oynasa da onun fəaliyyəti rəqs etdirmiş, özünü oynayır. Məsəl üçün, şagirdə deyə bilərik ki, sən bu situasiyada Xristofor Kolumb olsaydı neyini yərdin? Şagird artıq Xristofor Kolumbun qərarlarını, onun hərəkətlərini, onun ssenarisini təkrar eləmir. O, özünü oynayır. Christopher Columb adı ilə özünü oynayır. Simulyasiya, biz necə daha rahat başa düşə bilərik? Təlim simulyasiyası deyilən bir modeli var bunun. Bildiyiniz kimi, bütün müəllimlər bundan az ya da çox istifadə edir. Məsəl üçün, müəllim durur şagirdin birinə deyir ki, gələn dərsə müəllim olacaqsan və o şagird gedir dərsə hazırlaşır, müəllim olmaq üçün nələri bacarırsa hazırlayır, təşkil eləyir və növbəti dərsdə o müəllim kimi çıxış eləyir. Yəni, artıq o müəllimin elədiklərini təkrar eləmir, özünü oynayır. Özü müəllim olsaydı neyini yərdi? Bax, onu oynayır, o rolu oynayır. Ona görə də rollu oyundan təlim simulyasiya
özür istəyirəm. Rollu oyunla simulyasiyanın fərqi budur ki, rollu oyunda müəyyən bir ssenari var, obraz var, əvvəlcədən bilir və o rola girir. Simulyasiyada isə şagird özünü oynayır. Əsas məsələ ondan ibarətdir ki, bu oyunun, bu iş üsulunun ən çox formalaşdırdığı qabiliyyətlər nədir? Dünyaya, hadisələrə, insanlara başqasının gözü ilə baxa bilmək qabiliyyəti, rola girmək, rolunu yaxşı ifa etmək, tənqidi təfəkkür. Niyə tənqidi təfəkkür? Çünki hadisələrə başqasının gözü ilə baxa bilirsən, rasional qərar çıxara bilirsən. Eyni zamanda əməkdaşlıq, idarə etmə qabiliyyətləri və öyrətmə bacarıqları formalaşdırılır. Növbəti bir maraqlı iş üsulumuz sarqalama ssenariləridir. Müəllimlər, sarqalama ssenarilərini tətbiq eləmək üçün şagirdlərə müəyyən bir çətin şəraitdə olan situasiyanı verir ki, siz bu situasiyada necə çıxış yolu taparsınız. Məsəl üçün, orada verilibdir ki, böyük bir nümunə olaraq, yəni adada qalıblar, ən yaxın zamanda 3 günə kömək gələ bilər, onlar necə çıxa bilərlər? Və yaxud da ki, biz uşaqlara fərqli situasiyalar verə bilərik ki, uşaqlar siz qalmasınız okeanın ortasında, heç bir əlaqə yoxdur heç arayla, bu situasiyadan necə çıxa bilərsiniz? Və yaxud da ki, meşədə azmısınız və yaxud da ki, nə bilim, başqa bir səhranın ortasında yol tapa bilmirsiniz. Yəni, çətin çıxılası vəziyyətlərlə bağlı bir situasiyanı ortaya qoyuruq və o situasiyada necə çıxa bilərlər, bu problemi necə həll eləyə bilərlər kimi sual ünvanlayırıq və şagirdlərin fikirlərini alırıq. Sağqalma ssenariləri iş üsulunun ən çox formalaşdırdıq bacarıqlar məntiqi və tənqidi təfəkkürdür, liderlik qabiliyyətidir, problem həll etmədir və yaradıcı təfəkkürdür. Niyə liderlik qabiliyyəti? Baxın, burada hər zaman çətin şəraitə düşəndə o komandanı, o qrupu, o insanları oradan çıxara bilən insan lider qabiliyyətinə malik insanlar olur. Çünki liderlik xüsusiyyəti nə idi? Öz düşüncəsi ilə, öz təklifi ilə, öz seçimləri ilə insanları ardınca apara bilirdi. Çünki insanlar düşünür ki, o seçim, o bir yol təklif eləyirsə, o şəxs. Demək, doğrudur, onun ardınca getməyə dəyər. Ona görə də sağqalma ssenariləri ən çox liderlik bacarığı, problem həll etmək, qərar qəbul etmə qabiliyyəti, inandırma, eyni zamanda məntiqi və tənqidi təfəkkürü yüksək səviyyədə formalaşdıran bir iş üsuludur. Növbəti bir maraqlı iş üsuluna gələk, Bloom kubu. Bloom'u biz yaxşı tanıyırıq. İdrak taksonomiyası da danışdığımız Benjamin Bloom'dan söhbət gedir burada. Benjamin Bloom'un adı ilə verilibdir bu iş üsulunun adı. Bir kub götürürük. Bu üsulu dərsdə tətbiq eləmək üçün bir kub hazırlayırıq. Və o kubun 6 üzünü, hərəsini bir rəngdə, rəngli kağızla hazırlayırıq. Və o 600-ün hər bir üzünə fərqli bir təlimat yazırıq. Məsəl üçün, birinə adlandır, digərinə niyə, nə üçünü izah et, üçüncüdə sadəcə izah et, dördüncüdə tətbiq et, beşincidə özünü ifadə et, altıncıda isə yenisini yarat. Gördüyünüz kimi, Benjamin Bloom'un idrak taksonomiyasının mərhələləri ilə uyğunluq təşkil etdiyinə görə bu kubun hər bir üzündəki təlimat. Ona görə buna Bloom kubu deyilir. Gördüyünüz kimi, müəllimlər, bir mövzu qoysaz ortaya müzakirə üçün və Bloom kubunu tətbiq eləsəz və o kubu hər dəfə atdıqca hansı şagirdə hansı üzü düşürsə, mövzu ilə bağlı o təlimatı yerinə yetirməlidir. Məsəl üçün, adlandır düşən hissədə mövzu haqqında sadəcə faktoloji bilgilər, terminoloji, spesifik bilgilər verə bilər. İstənilən mövzu götürmək olar da, sizin öz ixtisasınıza uyğun olaraq bir mövzu üzərində işləyə bilərsiniz bunu nümunə kimi. Məsəl üçün, coğrafiya götürək, böyük coğrafi kəşflər mövzusu götürək. Adlandırda sadəcə faktoloji bilgilər verilir burada. Sonra var izah et. Aha, oradakı prosesləri, niyəsini, nə üçününü, onları izah etmək lazımdır. Niyə coğrafi kəşflər dövrü deyilir buna? Nə hadisələr baş verdi? Hansı səbəbdən yeni ərazilər kəşf olundu? Tətbiq et mərhələsi. Tətbiq etmə mərhələsi bu mövzunu, məsəl üçün, xəritə üzərində işləmək olar, kontur xəritədə çəkmək olar, slayd üzərində, internet vasitələr üzərində göstərmək olar və mənim ifadə etmədiyim digər onlarla metodla tətbiq etmək olar. Nə üçün bölməsində isə kubu atan zaman şagirdlər, əgər hər kiminsə növbəsində nə üçün üzü düşübdüsə, aha, mövzu ilə bağlı bütün nə üçünləri araşdırıb cavab verməlidir şagird. Araşdırmaq yox, daha doğrusu mövzunu bildikdən sonra, öyrəndikdən sonra tətbiq olunduğuna görə nə üçünləri orada izahını verir.
özünü ifadə etdiyisə bildiyimiz kimi dəyərləndirmə mərhələsinə aid bir məsələdir. Öz fikirlərini ortaya qoyur, öz mühakiməsini, müdafiəsini, argumentini, mövzuya qarşı öz mövqeyini, öz yanaşmasını ifadə elədiyinə görə bu, bulumun ən çox dəyərləndirmə mərhələsinə, idrak taksonomiyasının dəyərləndirmə mərhələsinə uyğun gəlir. Ən yüksək səviyyədə isə yenisini yarat, bu da artıq yaradıcılıq mərhələsidir. Yeni təklif, ideya, çıxış yolu, problemin alternativ həll yolu və yaxud da ki, yeni bir baxış sərgiləmək bu kimi qabiliyyətləri tələb edir. Bunun kubu bir mövzuya hər tərəfli baxış sərgiləməsinə gətirib çıxarır. Yəni, mövzuda həm aşağı təfəkkür sualları ilə müzakirə gedir, həm yuxarı təfəkkür sualları ilə. Sadəcə, yəni faktoloji bilgiləri bilməklə yetinmirik. Daha yuxarı təfəkkür səviyyələrinin də mərhələləri keçdiyinə görə mövzu hər tərəfli təhlildən keçmiş sayılır. Bulum kubu məntiqi, tənqidi, yaradıcı təfəkkürlərin hər üçünü formalaşdırır. Eyni zamanda sual tərtib etmək, fikrini əsaslandırmaq, inteqrasiya etmək. Baxın, Bulum kubunun formalaşdırdığı bacarıqları, əgər yadda saxlamaq istəyirsinizsə, idrak taksonomiyasının hər bir mərhələsinin feillərinə uyğun yadda saxlaya bilərsiniz. Dəyərləndirmə mərhələsinə aid olan əsaslandırmaq bacarığıdır, dəyərləndirməkdir. Təhlil mərhələsinə aid olan təhlil etmək bacarığıdır. Anlamaq mərhələsinə aid olan müqayisə etməkdir, meyar çıxarmaqdır. Sonra yuxarı təfəkkür yaradıcıdır. Yaratmaq mərhələsinə uyğundur yaradıcı təfəkkür. Yəni, bulum kubu ilə idrak taksonomiyasını müqayisə edərək öyrənsəz, sizdə öyrənmədə bir narahatçılıq baş verməyəcək. Rahatça öyrənəcəksiniz. Dostlar, sonuncu iş üsulumuz düşüncütləş, bölüş, paylaş iş üsuludur. Bunu da biz bundan əvvəlki dərs izahımızda, video izahımızda qeyd etmişdik və ona görə də onun təkrarını bir də vermək istəmirəm. Belə dostlar, iş üsulları və onların mahiyyəti haqqında izahımız bu qədər. Ümid eləyirəm ki, sizin öyrənməniz üçün, qavramanız üçün daha da çox kömək oldu bu izahlarımız. Sizin üçün uğurlu, xeyirli oxuma saatları diləyirəm. Hələlik, uğurlar sizə.